Dövlət Turizm Agentliyi Lahıç Dövlət Tarix Mədəniyyət Qoruğunda mediatur təşkil edib. Mediaturun məqsədi ictimaiyyəti və kütləvi informasiya vasitələri nümayəndələrini ölkə turizminin bərpası və xüsusilə yay mövsümündə turizmin inkişafı istiqamətində görülən işlər, yeni turizm məhsulları və layihələr haqqında məlumatlandırmaq, mövcud turizm dəhlizlərinin imkanlarını geniş auditoriyanın diqqətinə çatdırmaqdır. Mediatur çərçivəsində jurnalistlərə 2020-2021-ci illərdə Azərbaycanda yaradılan yeni turizm məhsulları haqqında geniş məlumat verilib. Mediatur çərçivəsində jurnalistlər Lahıc Dövlət Tarix Mədəniyyət Qoruğunda aparılan təmir bərpa işləri, gələcəkdə nəzərdə tutulan planlar və layihələr haqqında ətraflı məlumatlandırılıb, onlar üçün miskərlik və xalçaçılıq sənədləri üzrə masterklasslar təşkil edilib. Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev pandemiya ilə əlaqədar olaraq ölkədə həyata keçirilən müəyyən yumşalmalardan sonra turizmin bərpasında əhəmiyyətli irəliləyişin olduğunu, xüsusilə daxili turizmdə regionlarda canlanmanın baş verdiyini bildirib. Sədr bir sıra xarici ölkələrlə Azərbaycan arasında uçuşların bərpasını da turizmin inkişafına dəstək olacağını vurğulayıb. Biz öz işimizi belə qurmalıyıq və elə aparmalıyıq ki, o risklər dövlətə qayıtmasınlar. Çünki bəli, insanlar gələcəklər və əgər sabahları təzdən o rəqəmlər artsa, o risklər dövlətə qayıdacaq. Ona görə birinci növbədə bizim Azərbaycan Respublika vətəndaşlarının o turizm sahəti və bizim üçün əsasdır. Əsas sağlamlığı bizim üçün əsasdır. Ona görə. İndi bildiyimiz kimi indi ölkə açılıb və artıq 20 ölkədən insanlar özünə gəlir, gələ bilərlər. Biz bu çox həssaslıqla yanaşırıq bu prosesə, çünki biz bilməliyik.